Yeni ilə sayıqlı günlər qələb. Paytaxt sakinləri və yerli və xarici turistlərin Bakıda əsl bayram ab-havasını yaşa bilmələri üçün müxtəlif yarmarkalar və əyləncəli proqramlar təşkil olunub. Belə proqramlardan biri də dənizkənarı bulvarı arasında yerləşən Qışnağlıdır. Yeniləcək, əslində gözəl keçir. Öz dostlarımızla Tarqovudə sahil ətrafında keçirilən yarmarkalarda iştirak etməyi çox xoşlayırıq. Həm də çox yaxşı, yəni ki, gözəl olaraq şəkillər çəkdirib paylaşmağı, ə, əylənməyi, gəzirik, əylənirik dostlarımızla. Bakıda yeni ili qeyd etmək xüsusi xoşdur. Çünki burada həm yeni il ab-havası hiss olunur, həm də Bakının havası möhtəşəmdir. Buna görə də biz gəzintiyə çıxmışıq. Əziz Azərbaycanlılar, səmimi qəlbdən sizə yeni ildə xoşbəxtlik, firavanlıq arzu edirəm. Ölkəniz və insanlarınız daim sevgi çərçivəsində olsun. Mən bura yeni il bayramını ailəmlə birlikdə qeyd etməyə gəlmişəm. Buranın insanları istiqanlı və dostcanlıdır. Yeni ildə xalqınıza xoşbəxtlik arzu edirəm. Gıçna qələdlanan olduğumuz bu məkanda müxtəlif fonağıl qəhrəmanlarının instalyasiyalarını görmək mümkündür. Amma dənizkənarı bulvar idarəsi tərəfindən təşkil olunan bu yeni il tədbiri burada yerləşmişdir yenili xatırladacaq patut da quraşdırılıb, yarmarka təşkil olunub. Həmin bu qış nağınına gəlmək üçün xüsusi yenilik keçidləri hazırlanıb və onda nəzərinizə çatdıraq ki, burada uşaqlar üçün konsert proqramı da təşkil olunacaq. Yanvarın 15-inədək davam edəcək bu əyləncə proqramına hər kəsi dəvət edirik. Hər kəs gəlib burada istirahət eləyə bilər, yenil ab havasını yaşaya bilər. Yeni il yaxınlaşır. Bu isə o deməkdir ki, havalar artıq şaxtalıdır. Baytaq terasında təşkil olunan bu cür yeni il yarmarkalarında soyuq havanın öhdəsindən yalnız xoş təəssürat ya da isti içkilər gələ bilər. Havaların nə qədər də soyuq olmasına baxmayaraq yeni ilə ancaq isti və xoş təəssüratlarla keçməkləyinlər. Rauf Məmmədov, Zardəşimov beləsə.